6-cı qlobal forumunun paytaxt Bakı şəhərində keçirilməsinə start verilib. Bilirsiniz ki, 50-dən artıq ölkə nümayəndələri bu forumun keçirilməsinə qatılıb və təbii ki, təhlükəsizlik tədbirlərinin görülməsi zərurəti yarandığından tədbirlərin keçirildiyi ərazidə tərəfimizdən nəzarət gücləndirilir və xidmət aparılır. Eləcə də qonaqların qarşılanması, onların yerləşdirilməsi və keçirilən tədbirlər üzrə hərəkətin təhlükəsizliyinin təmin edilməsi istiqamətində bir sıra küçə və prospektlər üzrə avtomobillərin hərəkətində istiqamətin dəyişdirilməsi nəzərdə tutulub. Hal-hazırda paytaxtın Parlament prospekti istiqamətində deməli, avtomobillərin hərəkətində istiqamət dəyişdirilib. Ümumiyyətlə, tədbirlər tam başa çatana qədər paytaxtın hava limanından mərkəzə doğru, yəni Heydər Əliyev prospekti ilə Yusif Səfərov, Üzeyir Hacıbəyov, Zərifə Əliyeva, Rəsul Rıza, Neftçilər, Azneft Dairəsi, Niyazi, Lermontov, Teymur Elçin, Parlament prospekti, Mikail Müşfiq dairəsi, Hüseyin Cavid prospekti, Nərman Nərmanov və qeyd edilən ərazilər üzrə bitişik, paralel bütün küçə və prospektlərdən avtomobillərin hərəkət istiqaməti dəyişdirilir. Ümumiyyətlə, tədbirlər tam başa çatana dək ictimai nəqliyyat vasitələrindən istifadə edilməsinə tövsiyə edilir və keçiriləcək bu tədbirin əhəmiyyətli olduğunu nəzərə alıb, yaxşı olar ki, sürücü yol polisi həmrəliyi yaradılsın. Yəni, mümkün qədər şəxsi avtomobillərdən istifadə edilməsin. Nəzərə alsaq ki, hal-hazırda paytaxtın bir sıra strateji əhəmiyyətə malik olan küçə və prospektlərdə əsaslı təmir tikinti işləri, yeni kommunikasiya xətlərinin çəkilməsi və yollara asfaltın döşənməsi ilə əlaqədar hərəkətin nəqliyyat sıxlığının yaşanmasını nəzərə alıb, bu tədbirlərin tam başa çatana qədər şəxsi avtomobillərdən mümkünsə az istifadə etmələrini tövsiyə edirik. Vaqif müəllim, bəs hansı alternativ yollar təklif olunur? Deməli, hal-hazırda paytaxtın Parlament prospekti, Mehdi Hüseyn və Mikail Müşfiq dairəsi istiqamətində keçirilən tədbirlə əlaqədar alternativ yol kimi Mətbuat prospektindən istifadə edilməsinə və yaxud paytaxtın Azneft dairəsindən keçməklə Bayıl istiqamətində hərəkət tövsiyə edilir. Ümumiyyətlə, tədbirlər gün ərzində davam etdirilir. Günün qaranlıq vaxtları isə Azneft dairəsi istiqamətində yaxşı olar ki, Bayıl qəsəbəsindən dağüstü yolla Badamdar qəsəbəsindən keçməklə Mətbuat prospektindən istifadə edilməsi tövsiyə edilir. Vaqif müəllim, tədbirlər 3 gün davam edəcək, yəni 3 gündə bu cür proses olacaq da yolların bağlanma prosesi baş verəcək? Sözsüz ki, tədbirlərin keçirildiyi istiqamətlər üzrə təhlükəsizliyin təmin edilməsi məqsədi ilə bu istiqamətə nəqliyyat vasitələrinin hərəkətində istiqamətin dəyişdirilməsi nəzərdə tutulub. Məhz ətraf yerlərdə nəqliyyat sıxlığının yaşanmaması üçün bir daha tədbir tam başa çatana qədər ictimai nəqliyyat vasitələrindən istifadəyə üstünlük vermələrini tövsiyə edirik. Yəni, keçiriləcək bu tədbirin əhəmiyyətli olduğunu nəzərə alıb, sürücü polis həmrəliyinin yaşanmasını təklif edirik. Nə qədər yol polisi bu prosesə cəlb olunub? Bütün şəxsi heyət təhlükəsizliyin təmin edilməsi ilə əlaqəli bu sahədə xidmət aparılması üçün funksional vəzifəsini yerinə yetirir. Hələ ki, ümumiyyətlə, hansı bir narazılıq ya sürücülərdən belə bir şikayət filan daxil olmayıb? Nəqliyyatın sıxlığının yaşanması ilə əlaqədar sürücülər tərəfindən müraciətlər daxil olub. Təbii ki, yerlərdə xidmət aparan əməkdaşlarımız növbəli şəkildə keçməni təmin edir ki, bu da sözsüz ki, vətəndaşları razı salacaq. Hər halda sükan arxasında olan sürücü təmkinli olmalı və ərazidə xidmət aparan yol polisi nəfərlərinin göstərişini, yəni nizamlayıcı qismində olaraq verdiyi göstərişi yerinə düzgün yetirməlidir. Unutmaq olmaz ki, bugün əməkdaşlarımızın xidmət apardığı sahədə göstəriş əsasında avtomobillərin dayandırılması zamanı səs siqnallarından istifadə edilməsi özü bir narahatçılıq doğurur.
təbii ki, müxtəlif istiqamətlər üzrə yol polisləri tərəfindən verilmiş göstəriş düzgün yerinə yetirilməlidir. Çox sağ olun, təşəkkür edirəm.